Azərbaycanın kiber təhlükəsizlik üzrə reytingi də açıqlanıb və biraz əvvəl dediyimiz məsələlərlə bağlı bu sahədə ekspert mütəxəssislə söhbət edəcəyik və qonağımız studiyamızdadır. Bəli, Amerikanın Sirius şirkətində kiber təhlükəsizlik üzrə aparıcı konsultant Vüsal Salmanlı ilə danışacağıq və bütün bu məqamlara detallı şəkildə toxunacağıq və Azərbaycanın da kiber təhlükəsizlik sahəsində gördüyü işləri analiz eləməyə çalışacağıq. Vüsal bəy, zəhmət olmasa buyurun studiyamıza, xoş gördük sizi. Sağ olun, hər vaxtınız xeyir olsun. Çox sağ olun dəvətiniz üçün. İlkin olaraq reyting açıqlandı. Azərbaycan bu sahədə 3-cü yerdədir. Ümumiyyətlə, reyting necə müəyyən olunur? Əslində, MDB məkanında 3-cü yerdədir. Dünya üzrə yenə də bir irəliləmə müşahidə olunur. Bəli, razıyam. Deməli, yaxşı sual verdiniz ki, necə hesablanır? İlk öncə deyim ki, ölkəmizin istənilən reyting sıralamasında irəli getməsi bizi bir vətəndaş olaraq çox sevindirir. Həmçinin də bu kiber təhlükəsizlik sahəsində də son 2 ildə müşahidə olunan 15 pillə irəliləmə təbii ki, bu sahənin mütəxəssisi olaraq bizi çox sevindirir və düşünürük ki, bundan sonra da aktiv gərginlik prosesi vasitəsilə bunu daha da irəli pillələrə qaldıra biləcəyik. 40-cı yer əslində necə bir yerdir? Yəni, Azərbaycan üçün kiber təhlükəsizlik sahəsindəki görünən işləri müqayisə etsək, müzakirə etsək, bu zaman 40-cı yeri necə dəyərləndirmək olar? Sözsüz ki, könül istərdir ki, top 10-da olaq, amma öz ölkəmizə, belə deyək, görülən işlərə və belə deyək, atılan adımlara baxanda yaxşı nəticədir. Və bir sıra Avropa ölkələrindən də irəlidə olduğumuzu nəzərə alanda, İsveç kimi ölkə, Çex kimi ölkə və bir sıra Avropa ölkələrindən nəzərə alanda, oradakı infrastrukturun, IT sistemlərinin inkişafı nəzərə alanda bizim ölkədə 40-cı yerdə olması sözsüz ki, yaxşı nəticədir və daha da yaxşı ola bilərdi. Və belə deyək, sizin ilk sualınıza qayıdaq ki, bunlar necə dəyərləndirir? İndi o dəyərləndirmə kriteriyalarını açanda daha aydın olacaq ki, bu nə formada, hansı addımlar atılsa daha da irəliyə gedə bilərik. Deməli, bu kriteriyalar uyğun müəyyənləşir? Bəli, kriteriyalar bütün ölkələrdə, ümumiyyətlə bu 2015-ci ildən başlayıb. Beynəlxalq Telekommunikasiya Birliyi, İTU tərəfindən bu başlayıb bu indeksləmə və sıralama aparılması. Məqsəd odur ki, ölkələrin kiber təhlükəsizlik vəziyyəti müəyyənləşdirilməsi, boşluqların aydın olması və ölkələri belə deyək, kiber təhlükəsizlik üzrə inkişafını, təşviqi və təbliğatını aparmaq. Burada əsas 5 kriteriya götürülür bu indeks və dəyərləndirmə apararkən. Ölkələrə sorğular göndərilir, harasa 82 suallıq sorğu göndərilir və 194 ölkəyə bu sorğular göndərilir. Bəziləri doldurmasa da, harasa son ildə görülmüş ki, 150 ölkə o sualları cavablamış və sorğuda iştirak etmişdir. Deməli, sorğu 5 kriteriya əsasında və 20 indikator əsasında deməli, bir suallar göndərilir. Bu 5 bölmələr hansılardır? Əsasən, hüquqi tənzimləmə bölməsi, əlaqələr bölməsi, təşkilat, texniki və bir də kadr potensialının inkişafı ilə bağlı istiqamətlər üzrə suallar verilir və sözsüz ki, ölkə nümayəndələri tərəfindən o suallara cavab verildikdən sonra həm də ekspert qrupları, beynəlxalq təşkilatlar tərəfindən həmin o verilən məlumatların doğruluğu ilə təsdiqlənəndən sonra artıq rəqəmlər və ballar hesablanıb hər ölkəyə özünə uyğun, verilən cavablara uyğun ballar təyin edilir. Deməli, sualınıza cavab olaraq, əsas bu 5 istiqamət. Əgər açıqlamaya ehtiyac varsa ki, bu istiqamətlər nə deməkdir? Hüquqi tənzimləmədən danışsaq, hüquqi tənzimlə əsasən ölkədəki qəbul olmuş qanunvericilikdə qəbul olmuş qanunlar, tənzimləmələr. Cənab Prezident ölkə başçının son il, aprel ayının 17-sində də, axırıncı fərmanında da infrastrukturun təhlükəsinin artılması ilə bağlı da bir fərman olmuşdu ki, informasiya təhlükəsinin inkişafı ilə bağlı son fərmanında da buna da bir misal göstərmək olar. Həm fərmanın imzalanması, məsəl üçün ölkədə fərmanın imzalanması, hər hansı bir tənzimləmənin hazırlanması, milli strategiyanın hazırlanması bu kimi bu bənd altında görüləcək işlərə misal gətirmək olar. Rabitə Nazirliyi də, məsəl üçün, may ayının 14-də elan etdiyi açıqlamasında bildirmişdi ki, ölkəmizin milli strategiyası da artıq hazırlanıb, hal-hazırda təsdiq mərhələsindədir. Bu təsdiqlənəndən sonra gözləyirik ki, artıq daha da inkişaf gözləyirik, daha da bir neçə pillə də irəlilənməsi və bu sahənin ölkədə inkişafına daha da çox təsir edə biləcək addımlar atılacaq. Növbəti kriteriyalardan biri kimi göstərə bilərik ki, bu əməkdaşlıq. Əməkdaşlıq, səssiz ki, bu kiber təhlükəsizliyi ilə bağlı aktiv və effektiv, səmərəli iş görmək üçün izolyasiya olunmuş şəkildə bir iş görə bilməliyik. Mütləqdir ki, başqa ölkələrin də kiber insidentlərlə mübarizə qurumları ilə, təşkilatları ilə sıx əməkdaşlıq eləyir. Həm ölkə daxilindəki təhlükəsizlik təşkilatları və şirkətləri ilə, həm də ki, ölkə xaricindəki təhlükəsizlik təşkilatlarının əlaqənin qorunması çox mütləqdir. Deməli, üçüncü kriteriya kimi saya bilərik, bu kadr potensialının, resursların artırılması.
Bu da dünya üzrə əsas dəyərləndirmə kriteriyalarından biridir. Sözsüz ki, bu təhlükəsizliyi qorumaq üçün birinci növbədə insan resursu lazımdır. Bunun hər birinin arxasında insandır. Bunu da bir neçə kriteriyaya baxırlar. Məsələn, ölkədə təhsil səviyyəsi, yəni kiber təhlükəsizlik proqramının təhsil müəssisələrində proqrama daxil olunub, yoxsa yox. Hansı universitetlərdə və ya özəl müəssisələrdə və ya dövlət tərəfindən təşkil olunur, hər hansı bir təlim, tədris prosesi varmı, yoxmu? Ümumiyyətlə, ayrıca olaraq, informasiya təhlükəsizliyi ilə bağlı ölkədə əhalinin maarifləndirilməsi nə səviyyədədir? Və bu kriteriyə görə, bu da üçüncü bir kriteriyadır ki, ona da baxıb əsas fikirlər bildirirlər. Növbəti saya biləcəyimiz məqam odur ki, bu texniki nə dərəcədə biz hazırıq. Texniki də, belə deyək, kompüter insidentlərinə qarşı cavab mərkəzi var. CIRT deyirlər, CIR. Bu beynəlxalq bizim də ölkəmizdə kompüter elektron təhlükəsizlik mərkəzi və xüsusi dövlət mühafizə xidmətinin nəzdində CIRT.gov az da var ki, bu kimi qurumların da fəaliyyəti yüksək qiymətləndirir bu dəyərləndirmə zamanı. Yəni, bu amillərə nəzər yetirilir. Deməli, üçüncü, dördüncünü də dedik və növbəti odur ki, yəni, Beşinci kriteriyada dediyimiz kimi hüququn dedik, tənzimləmə əlaqələri dedik, texnikini dedik və beşinci növbədə də biz burada göstərə bilərik bizim əsas kriteriya kimi o təşkilatçılıq. Təşkilatçılıq həmin o dediyim, o misal gətirdiyim məsələlərdən biri olur ki, ölkənin milli strategiyanın hazırlanması. Yəni, organizational bir parametr var ki, o da yəni, beynəlxalq qurumlarla əlaqə, yerli qurumlarla əlaqə və belə deyək, strategiyanın bəyərlənməsi, ölkə üçün prioritet məqamlar nədir, o bəyərlənməlidir burada və belə deyək, hər bir ölkədə də xüsusi önəm verilən bir müəyyən məqamlar ola bilər ki, onlar da həmin o strategiyanın bir parçası kimi təyin olmalıdır ki, yəni bu inkişaf əgər istəyiriksə, bu öz başına ola bilməz. Bu strategiya bəyərlənəndən sonra inkişaf üçün artıq effektiv, real addımlar planı həyata keçirilir ki, bu addımlar olmadan bunu səmərəli tətbiq etmək mümkün deyil. Sadəcə addım olmasa, bunu sadəcə hazırlansa, kağız üzərində qalan bir yazıdan başqa bir şey olmayacaq. Ona görə strategiyanın bəyərlənməsi və o strategiya əsasında aydın şəkildə tədbirlər planı hazırlanıb, qəbul olmalıdır ki, bu daha sürətlə və səmərəli şəkildə ölkədə təhlükəsizliyin və kiber təhlükəsizliyin inkişafı təmin olunsun. Bu məsələyə ətraflı şəkildə qayıdacağıq, yəni nə etməliyik məsələsinə əslində ətraflı şəkildə qayıdacağıq. Bugün biz dünyada 40-cı yerdə qərarlaşmışıq, amma MDB məkanında 3-cü yerdə Qazaxıstan və daha doğrusu 1-ci Rusiya, daha sonra Qazaxıstan və Azərbaycan. Bir çox ölkələri qabaqlayırıq, amma geridə qaldığımız Rusiya və Qazaxıstan da var. Hansı kriteriyalara görə bu ölkələri qabaqlaya bilmirik? Belə deyək, son ildəki bizim vəziyyətimizi nəzərə alsaq, dünyadakı pandemiya nəzərə alsaq və bizim ölkəmizdə vətən müharibəsi şəraitində də həqiqətən də çətin bir proses oldu və bir çox planlanan işlər gecikdi və bəzilərinin icrası dayandırıldı bir müddət bu proseslərə görə. Və düşünürəm ki, hələ bu müharibə vaxtı və pandemiya olmasına baxmayaraq bizdə irəliləyişlər göstərilirsə, bu bizim əzmkarlığımızı, hər bütün hadisələr zamanı daim inkişafa fokuslanmağımızın göstəricisidir. Və geridə qalmağımız da yenə dediyim kimi, ölkədə bu saydığım istiqamətlər üzrə bir çox görüləcək işlər var. Həm qanunverici ilə bağlı, həm qadın. Yəni, hansı kateqoriya üzrə xüsusilə də diqqət yetirməliyik ki, biz daha irəlidə ola bilək? Bu dəyərləndirmədə deyə bilmərik ki, bu və ya digərinə xüsusi diqqət ayırmaq lazımdır ki, bu uğurla nəticələnsin. Daha əvvəllər də qeyd elədim ki, bu təhlükəsizlik və kiber təhlükəsizlik holistik approach deyilər ingilislər, yəni tam yanaşma gözləyir. Yəni, 5 tərəfin 5-inə də paralel şəkildə aktiv işləməsə, birinə sadəcə fokuslansa, biz orada son nəticədə effektiv nəticə gözləyə bilmərik. Paralel olaraq bunlar həyata keçirilməlidir. Həm qanun tərəfi, həm texniki tərəfi, həm qadrların inkişafı tərəfi, həm beynəlxalq əməkdaşlıq. Yəni, bu olmasa sadəcə birinə fokuslanıb, onunla hansı pillədə irəli aparmaq, o qısa müddətdə bəlkə kimisə qabağa keçə bilər, amma uzun müddətdə bizi çətin vəziyyətdə sala bilər. Ona görə düşünürəm, paralel getməlidir bu proses. Xüsusilə pandemiya dövründə əsas proseslərin elektronlaşdığı bir zamanda dünyanın əsas ölkələri, şirkətlər, tanımış nüfuzlu şirkətlər kiber hücumlardan çox çəkinməyə başlayıb və artıq milyardlarla dollar vəsait harcayıb. Ötən illərlə müqayisədə bu kifayət qədər artıb. Azərbaycanın bu reytinqdə irələməsi ona demək əsas verirmi ki, Azərbaycan bu hücumlardan özünü müdafiə eləyə biləcək? Və yaxud da bizi hansı kiber hücumlar gözləyə bilər? Hansı sektorlarımızı gözləyə bilər? Yaxşı sualdır. Biz irəliləmək o deməkdir ki, yəni biz burada daha maariflənmiş vəziyyətdəyik. Yəni kiber təhdidlərdən daha çox xəbərdarıq. Kiber təhdidləri vaxtında aşkarlayıb onlara qarşı qanun tələb elədiyi addımları ata bilirik. Yəni bu bizi pillələr irəli apardıqca buna əminlik yaranır. Amma
O demək deyil ki, biz bütün kiber təhlükəsizlik təhdidlərinə qarşı tam hazırıq. Yəni, bu dəqiqə dünyanın topda olan Amerika ölkəsidir, dalım. Yəni, siyahıda birinci yeri Amerika lideri edir. Hər gün şikayət edir ki, Rusiya kiber hücumlar edir. Yəni, onun özünün də son ildəki yəni, heç statistikaya baxanda Amerikanın ən böyük nəhən şirkətləri belə, yəni, dövlət tərəfindən sponsoru olunmuş hacker qrupları tərəfindən yəni, hücuma məruz qaldı və böyük məlumat ikisi açıqlanması ilə belə də üz-üzə qaldı. Yəni, bu reytingdə birinci olmaq belə bizi kiber təhdidlərdən qorumur. Yəni, biz daim bu aktiv şəkildə bu proses üstündə işləməliyik. Yəni, bu risklər həmişə var. Azərbaycana spesifik bir risk deyə bilmərik ki, bu sırf Azərbaycana spesifikdir. Kiber təhlükəsizlik riskləri bütün dünyaya eyni dərəcədə təsir edir demək olar. Çünki bütün təhdidlər internet üzərindən gəlir və internetə biz açıq olan ölkə olaraq bir kompüter və işlərimizi dediyiniz kimi elektronlaşdırmaq odur ki, biz işlərimizi çoxunu internet üzərindən həyata keçiririk. Və təhdid də sırf Azərbaycan internetində bir təhdid, Türkiyə internetində bir təhdid və xaricdə bir təhdid yoxdur. Hər hansı bir dünyanın istənilən ölkəsində yaranmış internet üzərində paylanmış bir təhdid bizim ölkə üçün də, bizim sistemlər üçün də artıq bir riskdir. Və ona görə də bizə spesifik bir təhdidi demək olmaz. Biz bütün dünyada lazım olan addımları, hansı ən yaxşı təcrübələri götürüb, öz ölkəmizdə də tətbiq edib, daim nəzərdə saxlamalıyıq ki, hər hansı bir şey olsa, ən azından qısa müddətdə aşkarlayıb və qarşısını ala bilək. Və xüsusilə spesifik hansı sektorlara diqqət ayırırız ki, hansı sektorlar daha maraq diqqət mərkəzindədir. Yəni, bütün dünyada olduğu kimi Azərbaycanda da maliyyə sahəsi, yəni finance sektor deyirlər ki, burada bankdır, insurans, yəni sığorta şirkətləridir, əsas maraq dairəsindədir. Sonra sırada yəni telekommunikasiya şirkətləri və ayrıca bizim istehsal sahələrimizin də risklərlə üzbəyiz qalma ehtimalı böyükdür. Çünki nəzərə alsaq ki, orada istifadə olunan avadanlıqların bir çoxunda yeniləmələr gedir və ya xüsusi təhlükəsizlik kontrolları vaxtı-vaxtında tətbiq edilmir. Bu kimi qurumlarda biz böyük təhdidlərlə üzbəyiz qala bilərik yəni, bu formada. Vüsal bəy, gəlin 3 kateqoriyaya ayıraq. Təbii ki, dövlət səviyyəsində bunun qarşısının alınması, digər tərəfdən şirkətlərə edilən hücumlar və daha lokal səviyyədə və eləcə də fərdi şəxslər. Bunlara ayrı-ayrılıqda təsnifləşdirsə, yəni necə qorunmalıyıq? Şirkətlər özlərini kiber hücumlardan necə qorumalıdırlar? Fərdi şəxslər nələrə diqqət etməlidirlər və yaxud da dövlət səviyyəsində hansı tədbirlər görülməlidir? Yaxşı sualdır. Deməli, fərdlər üçün eləyə biləcəkləri ən yaxşı şey maariflənmə təlimləridir. Yəni, hansı çalışdıqları qurumda və hansı internet mənbələrindən Information Security Awareness yazsalar, yəni informasiya təhlükəsizliyi maarifləndirmə təlimləri. Bu təlimlər kifayət qədər açıq mənbələr var, pulsuz, çox maraqlı, həm ingilis dilində, rus dilində, türk dilində kifayət qədər məlumatlar var. Bunu mütləqdir ki, vaxtında, yəni ziyana uğramadan, yəni hücuma məruz qalmadan öz məlumatlarını artırsınlar. Və öz çalışdıqları müəssisələrdə bu istiqamətdə təlimlər varsa, mütləq öz istəklərinə qatılıb öz maariflənmə səviyyəsini artırsınlar. Şirkət səviyyəsində qalsaq, şirkətdə də dediyimiz kimi bu şirkətin hər bir şirkətdə belə deyə, özünün bir biznes prosesi var, bir biznes strategiyası var. Son nəticədə şirkət qurulur pul qazanmaq üçün, biznes həyata keçirmək üçün. Və o biznesinə uyğun, o biznesinin təhlükəsini qorumaq üçün hansı addımlar lazımdırsa, ona fokuslanmalı. Yəni tutalım bir maliyyə sahəsində çalışan bir şirkətdirsə, bütün dünyada ən yaxşı təcrübələr maliyyə sahəsinə aid olan və ya olmayan bütün təcrübələri tətbiq eləmək məcburiyyətində deyil. Öz biznes prosesinə, öz ehtiyaclarına uyğun strategiya bəlləyib, ona uyğun plan hazırlayıb tətbiq etsə, o son nəticədə özünü kiber risklərdən, öz biznesini qorumağa nail olacaqdır. Dövlət əhəmiyyətli gəlsək ki, dövlət səviyyəsində hücumlardan necə qorunmaq olar? Bu biraz son nəticələri xüsusilə də bu dövlətlər arası görür ki, kiber hücumların sayı çoxdur həqiqətən də. Burada həm iqtisadi maraqlar var, həm siyasi maraqlar var. Müxtəlif səbəblərdən belə dövlət sponsoru hücumlar baş verir. Belə deyək, onun xüsusi bir xüsusilə də dövlət tərəfində də hər bir dövlətin də özünün xüsusilə belə deyək də təhlükəsizlik əməliyyat mərkəzi var, komandası var, nəzarət monitorinq mərkəzi var ki, bu kimi təhdidlər olanda vaxtında aşkarlayıb qarşısını almaq üçün tədbirlər görsünlər. Amma belə deyək, bunun qabaqlayıcı bir dəfəlik, yəni elə bir şey yoxdur ki, bir addımla ataq və onu bir dəfəlik qabağına alaq. Bu daim mövcud olacaq. Sadəcə biz öz hazırlıq səviyyəmizi qaldıra bilərik. Biz öz sistemlərimizin qırılma çətinliyini daha da artıra bilərik. Security-də, yəni təhlükəsizlikdə belə bir belə qat-qat təhlükəsizlik yanaşması var. Layered security deyirlər ingilisdə ona. Yəni biz bir təbəqəli təhlükəsizlik qura bilərik və 5 təbəqəli təhlükəsizlik qura bilərik. Amma biz elə bir təhlükəsizlik qura bilmərik ki, o heç vaxt sınmasın. Aydındır? Yəni biz yəni, maksimum tam qorunmaq. Tam qorunmaq mümkünsüzdür. Sadəcə biz onun qırılmasını gecikdirə bilərik və ya çətinləşdirə bilərik. Azərbaycanın maliyyə bank sistemi daha çox həssas və kövrəkdir və dünya təcrübəsinə də biz nəzər yetiririk. Bu hücumların qarşısında tab gətirməyə də bilər. Əgər belə bir hücum olarsa, biz bu sistemdə nə görə biləcəyik, hansı problemlər yaşana bilər bank sistemi?
Burada belə deyək, kiber təhdidlər, informasiya təhlükəsizliyi elektron məlumatlara 3 istiqamətdə əsas bizə problem yarada bilər. Məlumatların birincisi əl çatanlığı pozula bilər. Tam lazım olan məlumatlar biz bazadan götürmək istəyirik müəyyən müddətdə və ya hansı saytdan, şəbəkədən məlumatları götürmək istəyirik. Biz həmin anda o hücum olduğuna görə biz o məlumata əlimiz çata bilməz, götürə bilmərik, işimizi dayandıra bilər. İkinci təhdid, o ikinci bizə yarada biləcəyi problem odur ki, məsəl üçün, elə bir məlumatlar var ki, onlar konfidensial saxlanmalıdır. Tamam, kart məlumatlarıdır, şəxsi məlumatlarıdır, özəl şirkətin məsəl üçün vacib strategiyasından bağlı, planları ilə bağlı açıqlamalardır. Bunlar da bu ikinci bir təhdid ola bilər ki, bunlar açıqlana bilər izni olmayan insanlara. Yəni konfidensiallığı pozula bilər. Yəni üçüncü bir problem də o yarada bilər ki, burada bütövlük pozula bilər. Məsəl üçün siz hansı bir məlumatlarda bazıda hansı kimlərin tam kredit borcu var, orada yazılıb 100 min məbləğ, orada rəqəmlərlə 100 min yazılıb. Onun bütövlüyün pozulması odur ki, kimsə hücum edib, orada 100 min edib 1 manat və vəssalam, borc sıfırlanmış olur. Burada məlumatın bütövlüyün pozulması faktor. Məsələn, buna bir nümunə olaraq göstərdim. Yəni, bu üç istiqamətdə bizə təhdidlər özünü müxtəlif formalarda və müxtəlif şəkillərdə özünü göstərə bilər. Əsas olaraq high level, yəni yuxarı səviyyədə bunları kateqoriyalaşdırsaq, məlumatlarımızın konfidensiallığı pozula bilər, tamlığı pozula bilər və əl çatanlığı pozula bilər. Əslində siz bu məqamlara toxundunuz, amma mən fərdi şəxslər üçün biraz da maarifləndirmə tədbirləri aparmaq məqsədi ilə bu sualı sizə verirəm ki, bugün əslində insanlar düşünür ki, mənim onsuz da oğurlanacaq bir məlumatım yoxdur və yaxud da onsuz da kompüterimdə elə bir məlumat yoxdur ki, ona çatmaq istəsinlər və digər sözlər eşidirik. Belə fikirlər tez-tez eşidirik, amma dəfələrlə insanlar da vurğulayırlar ki, mütəxəssislər də vurğulayırlar ki, bu məsələyə bu qədər səthi yanaşılmamalıdır. Çünki hər bir şəxsin məlumatlarının əldə olunması sonradan təhlükələr yarada bilər. Bugün nə üçün biz hər birimiz, hər bir fərd buna xüsusilə diqqət ayırmalıdır? Aydındır. Razıyam. Biraz o maarifləndirmə səviyyəsi aşağı olanda təbii ki, çoxunda elə bir sual yaradı ki, nəyə görə mən qorumalıyam? Bir çox səbəblər var bunun. Yəni, sizin öz məlumatlarınızın ələ keçirilməsindən əlavə, kompüterlərinizin resurslarını belə xakerlər ələ keçirdib, beynəlxalq hücumlarda istifadə edə bilər. Bu faktın özü bəs edir ki, siz narahat olmağa başlayasınız. Çünki sizin kompüter, internetə qoşursunuz, siz öz istədiyiniz məqsədlərinizə uyğun işlər görmək istəyirsiniz, amma sizdən xəbərsiz olaraq, arxa planda kompüterinizin resursları hansısa bir hücumda istifadə olunur. Sizin kompüterdən istifadə edib hansısa bir başqa bir şəbəkəyə hücum edirlər və hansısa bir başqa bir sistemi sındırmağa çalışırlar. İkinci olaraq kompüterinizdə məsələn spy, yəni agent proqramları yükləyə bilərlər ki, sizin orada ən çox narahat edən məqamlardan biri o görüntünün, ekran görüntüsünü götürə bilərlər, sizin kameranızı gizli şəkildə izləyə bilərlər, evinizdə nə baş verir, kameranın qarşısında nə işlər görürsünüz, onu görə bilərlər. Üçüncü növbədə hər hansı bir saxladığınız məlumatlar ola bilər. İndiki dövrdə, onsuz da bütün demələr elektronlaşdığımız dövrdə məlumatlar sistemdə saxlanılır, kompüterdə saxlanır. Sizin kompüterinizə izin olandan sonra sizin orada sosial şəbəkə hesablarınızı ələ keçirdə bilərlər, e-mail sistemlərinizi ələ keçirdə bilərlər və bilirik ki, bütün danışıqlarımız, əməliyyatlarımız, fəaliyyəti, həyatımızın artıq bir hissəsi olduğuna görə o sosial şəbəkə, e-maillər, sistemlər, belə deyək, bir zəncirin bir ucundan tutdularsa, növbəti keçə-keçə və sizin haqqınızda nə qədər çox bilgi toplasalar, sizi də o qədər çox sizi artıq sizə qarşı onu istifadə edə bilərlər. Məqsəd siz olmaya da bilərsiniz, sizin kompüterinizdən istifadə edib başqa hədəflərə də yönə bilərlər, amma məqsəd olsa ki, sizin özünüzə hansı bir pislik törədilsin, kompüterinizin təhlükəsi ilə üzbəyüz qalması sizə pislik törətmək üçün çox böyük imkanlar yaradır. Minnətdarlığımızı bildiririk sizə.